Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən minimum əmək haqqının artırılması ilə bağlı təkliflər hazırlanır və bu təkliflər noyabrın 1-nə qədər təqdim ediləcək. Daha sonra hökumətdə müzakirə edildikdən sonra minimum əmək haqqının artırılması ilə bağlı qərar qəbul ediləcəyi gözlənilir. Bunu Baku Sİ açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov qeyd edib. Onun sözlərinə görə ilkin gözlənti növbəti ilin yanvar ayından etibarən minimum əmək haqqın artması ilə bağlıdır. Artım faizinin iki rəqəmli olacağı gözlənilir. Çünki son illər orta aylıq əmək haqqı da iki rəqəmli artım qeydə alınıb. Bu baxımdan biz minimum əmək haqqı artırılan vaxt həm 2023 və 2024-cü illərdə normal orta aylıq əmək artım faizinin nəzərə alınması, eyni zamanda inflyasiyanın bu kontekstdə indeksləşdirilməsini təklif edirik. Çünki praktiki olaraq bu minimum əmək haqqı daha yüksək artımların əldə olunmasına gətirib çıxara bilər. Nəticədə 700 mindən artıq vətəndaşımızın əmək haqqısının artmasına birbaşa onların gəlirlərinə təsir göstərə bilər. Nəzərə alsaq ki, minimum əmək haqqı alan vətəndaşlarımız daha çox sosial tələbə təminatına ehtiyacı olan vətəndaşlarımızdır. Bu da onların sosial təminatının daha da gücləndirilməsinə xidmət etmiş olacaq. Bütövlükdə bu istiqamətdə müzakirələr davam edir və təkliflərin hazırlanması və yeni büdcə paketinin müzakirə edilməsi və nəticə itibarən minimum əmək haqqının artmasına imkan verəcək. Konkret məbləğlə bağlı bu ilin payız aylarında müzakirələr nəticəsində əldə edilən rəqəmlə bağlı xəbəri bölüşmək mümkün olacaq.